Birinci Karabağ müharibəsini demiyoruz. Bu yalandır. Müharibə olmayır. Xalq yazıçısı Çingiz Abdullayev bu sözleri Sumqayıtda oxucuları ilə görüş zamanı deyib. Onun bu sözleri sosial şəbəkələrdə qəzəblə qarşılanıb və yumuşaq desək, yazıçını şəbəkə istifadəçiləri topa tutublar. Qeyd edilən fikirlərlə əlaqədar Çingiz Abdullayev mətbuata açıqlamasında bunları deyib. Mən elə deməmişəm. Demişəm ki, ermənilər sovet qoşunlarını pulla alaraq bizim torpaqlarımızı işğal ediblər. Mənim qardaşım da həlak olub. Bir daha deyirəm, 90-cı illərdə biz torpaqlarımızı ona görə itirdik ki, bu normal müharibə deyildi. Bizim ordumuz qurulmamışdı. Qonşularımız qarmaqarışıqlıqdan və daxili çəkişmələrdən istifadə edirdilər. Buna görə də mən birinci, ikinci deyilən bölgəyə qarşıyam. Çingiz Abdullayevin çıxışı zamanı dediklərini isə izləyicilərimizə bir daha təqdim edirik. Birinci Qarabağ müharibəsini demiyoruz. Bu yalandır. Müharibə olmayıb. Ermənilər pulla sovet qoşunları alırdılar. Sovet tankları, sovet qoşunlarına pul verib, onlardan istifadə edib bizim torpaqlarımızı alırdı. Bizim ordumuz olmayıb. Koçalı'ya giren o 366. pol Rus polki. Aslında orada komandirler Hamza Ermeniydi ve onların komandiri Seyran Aganyan idi. Ona göre Ersin müharibə indi olub 44 gün müharibə ki bizim müstəqil ordumuz olur. Bizim komandirimiz olur. Bizim hürmetli prezidentimiz. 5 ilde cavallar inanmayacak. Azerbaycan'da 88'den 93. ilecek 7 rehber değişir. 7. 7 rehber. Ben diğerde Azerbaycanlılar inanmıyorum. Bir sayıram adlarla. Birine doğrudan 7. Heydar Aliyev bizi hılas eledi. Ben bunu demirəm ona göre ki onun oğlu prezidentdir. Ben bunu deyirəm ona göre ki bu həqiqətdir. O doğrudan da umumilli lider gelip ve bu halkı büyük beladan tutardı. Oğlu da görürüz, bak bu müharibəni başlayarken başa düşürdü ki, uğursuz da olabilir. Ama getdi buna, azad elədi ve çok sağ olsun ona ki, o prezident kimi, rehber kimi bu torpağın azadlığına başçılık elədi. Çok sağ olun.